yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Biləsuvar rayonunun Bəydili kəndində ailə daxili münaqişə qanla bitib. Milyaz Həzərtliyə istinadən bildirir ki, 51 yaşlı kişi qətlə yetirilib. İddia edilir ki, Oktay Sultanov həyat yoldaşı ilə mübahisə edən zaman 16 yaşlı oğlu anasını müdafiəyə qalxıb və cinayət törədib. Fakta bağlı Biləsuvar rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, ibtidai istintaq aparılır.